fame. Bərabəram, yenə gözə görünməz mərd məzarlığına davam edir. Xoş gəlmişsiniz. Bugünkü hədəfim in studiyaya bəzənməyə gələn Əminə xanımdır. Gənc xanımımız əmindir ki, ondan gözəli yoxdur. Ay, hay! Əminə xanım deyəsən unudub ki, gözəllik onda 9-cu kosmetikadır. Bəzənmək istəyirsən? Nə deyirəm? Gəl sənin stilist gözə görünməz bəzəsin. Belə-belə, hələ ki 1-0 öndəyəm. Bu qız hələ inadından əl çəkmir. Dayan, hələ başına gələcəklər qabaqdadır. Vay, mənə dəyən lazımdır, sənə kim deyir ki, fənə əl vur? Bilmirsən, elektrik və qəzalar bütün tilsimini qırır. Görünməzin özü belə fikirləşməzdi ki, bu xanımlar onun başını belə oynatacaq. Gözə görünməzdən bu qədər. Gələn dəfə görüşərik. Sonda isə vurduğum maddi və mənəvi zərərə görə in-studio rəhbərliyindən, saç ustası Nuranə və vizajist Zeynəb xanımdan dönə-dönə üzr istəyirəm.